Şamaxıda sürüşmə səngimək bilmir. Əsasən də Şamaxı Çuxuryurt Dəmirçi yolunda sürüşmənin miqyası günü-gündən böyüyərək ərazidə təhlükəli vəziyyət yaradıb. Hazırda həmin vəziyyəti ekranlarınıza gətirəcəyik. Şamaxı Çuxuryurt Dəmirçi avtomobil yolu yenidən sürüşməyə məruz qalıb. Yolun sağ və sol yamaclarından başlayan torpaq axını və iri çatlar asfalt örtüyünə xeyli ziyan vurub. Dəmirçi kəndinin girişində asfalt örtüyü iki yerə bölünərək yolda 45-50 sm enində iri yarğanlar əmələ gəlib. Bir ay bundan öncə Şamaxı Çuxuryurt Dəmirçi yolunun 3 hissəsində sürüşmə baş vermişdi. Artıq sürüşmənin əhatəsi böyüyərək 15-ə çatıb. Sürüşmə çox yerdədir, çox yerdədir. Deyim sənə ki, biri 10-15 yerdə var. Ələlik sürüşür, hə, deyəmir. İndi şükür Allah, yağışlar kəsilib, bəlkə düzəldəcəklər, inşallah. Ərazidə hər gün yeni sürüşmələr və uçqunlar qeydə alınır. Yolun bəzi hissələrində asfalt örtüyü 15 metr uzunluğunda, 5 metr dərinlikdə çöküb. Artıq bir aydan çoxdur ki, Şamaxı Çuxuryurt Dəmirçi yolunda sürüşmənin baş verdiyi nöqtələrdə bərpa işləri aparılsa da, havaların yağıntılı keçməsi səbəbindən ərazidə yeni sürüşmələr əmələ gəlib. Buradan 2 kilometr yuxarı Lahıc yolunu, bütün 2 kilometr yol tamamilə yol qarışıq, bütün torpaq sürüşüb gedib. Hətta açın sahələri, 10-20 hektara qədər açın sahəsi, tamam sürüşüb gedib. Dağ yamaclarında bunlar sel sudan gələn axan sulardır, çatladır asfaltı, sıradan çıxardır. Ərazidə çalışan mütəxəssislərin sözlərinə görə sürüşmənin baş vermə səbəbi yağan güclü leysan yağışlarıdır. Yağıntılar nəticəsində yolun dağ yamaclarında yığılan sel suları ərazidə gölməçələr əmələ gətirir. Elə bu səbəbdən də yamaclardan başlayan iri çatlar böyüyür. Yola doğru hərəkət edərək asfalt örtüyünün dağılmasına səbəb olur. Əlbəttə ki, indi aradan qaldıracaq. Yəni ki, bu təbii olan bir fəlakətdir. Burada belə bir daşqınlar oldu. İndi hal-hazırda biz drenaj kanallar çəkirik ki, həmin yağış suların və sel gələn suları biz ötürücülərlə ötürürük. Layihənin solunda, sağında genişlənmə edirik ki, kənar dursun asfalt örtüyündən ki, belə fəsadlar əmələ gəlməsin. Artıq bu problemləri bir dəfəlik aradan qaldırmaq üçün sürüşmənin baş verdiyi ərazilərdə mütəxəssislər tərəfindən işlər aparılır. Pərvanə Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı.